Son çərşənbə Tovuz rayonunda da qeyd edilən bayramla tam fərqli şəkildə yadda qaldı. Rayon igidləri atlanaraq meydan suladılar. Keçmişimiz, bugünümüz canlandırıldı. Artıq 10 ildən çoxdur adət halına almış bu cür təmtəraqlı tədbir hər il olduğu kimi bu ildə qeyd olunur. Bu insanlar qədim adət-ənənələri özündə canlandıran peşələrini nümayiş etdirirlər. Bunlardan bəziləri qədim əsərinin pişməsini, nehrənin çalxalanmasını, bir sözlə yunun cəhridə əyilməsindən tutmuş, ən dəyirmanı olan kiklədə buğdanın üldülməsinə kimi əhaliyə nümayiş etdirirlər. Novruzda gənclərin at çapması isə tədbirə daha da gözəllik qatır. Rayon sakinləri Novruzun gəlişini səbirsizliklə gözlədiklərini dilə gətirirlər. Bayramların içində ən çox xoşuma gələn Novruz bayramıdır. Çünki bu bizim milli əziz bayramımızdır. Mən bu qədimi bayram üzrə Azərbaycan xalqının böyükdən kiçiyə hamının bayramını təbrik edirəm. Arzum budur, bu bayramı Qarabağda keçirək.